Ev bakır cərimə meydançasına, hava ilə topu göndərir. Leandro Andrade zərbəsi və 3-0. Bu dəfə Elvin Cəfərquliyev hər şeyi doğru etdi və qol ötürməsini öz aktivinə yazdırdı. Leandro Andrade isə qarşı Xadi bir qədər dayandı. Xadi ötürməsi. Leandro Andrade və növbəti gol. 4-cü gol. Xadi. Cərimə meydançasında ötürməsi nedir? Xadi'dən Leandro. Leandro! Ali aspasına etdi və top qapıdadır. Leandro Andrade. Viktor Popov pas pozimel. Viktor Popov. Leandro Andrade стреля един на нула за Черно море. В 74-та минута с... Подаване на Родриго. 1 на 0 Черно море. Открива резултата в 7-та минута. Рами Шейдаев. Oradan can vəziyyət yoxdur. Andrade. Това е много добре.